Salam dəyərli xanımlar. Məhsullarım gəldi və qısa tanıtım videosu çəkmək istədim. Bu dəfə də hədiyyələrdən boluq. İlk öncə silsil yağ təmizləyici vasitə haqqında danışmaq istəyirəm. Bildiyimiz kimi şirkət addım hədiyyələrindən yararlanmayanlar üçün yenidən belə bir fürsət təşkil etdi. Mən də bu fürsəti qaçırmayıb ilk addım hədiyyəmi sadəcə 50 qəpiyə əldə etdim. Digər hədiyyəm isə 8 mart aksiyası zamanı qazandığım bu kosmetik çanta, fırça və highlighter oldu. Onsuz da highlighterə ehtiyacım var idi, alacaqdım, lakin aksiyadan istifadə edib pulsuz şəkildə əldə etdim. Digər sifarişim hər evə lazım olan silsil maye sabunudur. Bundan əlavə görünüşü gözəl, qoxusu gözəl, bu kollagen tərkibli bütün dəri tipləri üçün uyğun olan nəmləndiricini qaynanam üçün aldım. Və düşünürəm ki, bu primeri tanımayan yoxdur. Makiyajdan öncə tətbiq edərək üzdə xoş görüntü əldə edə bilərsiniz. Məsamələri kiçildir, dərini qidalandırır. Və çoxdan almaq istədiyim bu çox məqsədli, nəmli təmizlik salfetkalarıdır ki, bu məhsul haqqında ayrıca tanıtım videosu çəkəcəm. Siz də mənim kimi minimum 20 manatlıq dövriyyə edərək ehtiyacınız olan məhsulları alarkən bal faiz toplamadan əlavə gəlir qazanmaq istəyirsinizsə, seçiminiz Unity Women olsun.